beləsiz əslində qalsa bu bölgədə mübarizə davam olunur. Hı -hı. Rusiya öz sülh məramlı vasitəsi ilə istəyir ki, o bölgədə münaqişə qalsın. Və münaqişə vasitəsi ilə bölgəni idarə eləsin. Necə ki 30 ilin ərzində bu baş verirdi. Azərbaycan öz tərəfindən istəmir ki, orada hə, nə isə qalsın münaqişə şəklində ki, onun ə, ə, siyasətinə təsirlər göstərsin. Yəni mahiyyət bundan ibarətdir. İndi biz görməliyik ki, bu münaqişəni saxlamaq üçün əsas element nədir? Erməni əhalisidir. Bəli. Amma ə, bu proseslər ə, gedişatı göstərir ki, oradan ə, ə, əhalinin axını davam olunur. Rusiya öz imkanları daxilində gedib orada nə bilim evlər tikir, nə bilim qaydışı göyəki təmin eləyir, su təchizatını, kommunikasiya. Bu. Amma bu insanları saxlamaq Çünki orada yaşayan insanlar fikirləşirlər ki ki onu bu insanı, konkret insanı bir alət kimi istifadə eləyirlər gələcək siyasi oyunlarda. Ər, və və bu, bu müharibədə göstərib ki Rusiya <laughs> köməyə gəlmədi, onlar məğlub oldular. Səbağları hansısa şərait dəyişsə, bunları o Rusiya deyirlər <laughs> razmenli moneta. Yəni alət kimi istifadə edib qırağa atacaqlar həmişə ki kimi Ona görə bu nə, insanların axını davam olunacaq. Və münaqişənin əsas elementi günü-gündən azalır. Və biz onu gözləyək və gözləyək ki, nə vaxt bu kritik massası, yəni həcmi azalacaq Hı -hı. və onda təbii ki, hansısa siyasi addımlar atmağın vaxtı gəlib çıxacaq. Burda zata sülh məramlarının bir dövrü var axı 5 ilin tamam olma ərəfəsində var ona qədər. Səbir taktikası hesab eləyirəm bu baxımdan daha üstünü. Bəli, yox. Eyni zamanda biz tənqid etməliyik bunların səiflərini. Bu təziq artmalıdır onlara qarşı. Ə. Siyasi və ə, real təziqlər. Və bu real təziqlərin əsası nə olmalıdı? Ora qaidan Azərbaycan dövlətinin infrastrukturası insanları bəsər. Yəni biz orada güclənməliyik və bunun əsasında təzyiqi artırmalıyıq. Yəni əsas ə, vaxt faktoru var. Və bu tendensiyaları nəzərə alaraq biz hansısa vaxtda və hansısa məqamda hesab eləyirəm ki, ciddi addımlar atacağıq.